İlk önce cəbhədə şəhid olan qardaşlarımıza Allah da rəhmət edirik. Bütün komanda adına, ailələrinə, yaxınlarına səbir diləyirik. Oyuna gəldikdə Kəpəz komandasının heyətində məşqçi dəyişikliyi baş verib və bilirik çətin keçəcək oyun bizim üçün. Kəpəz komandasının futbolçuları özünü yaxşı tərəfdə göstərməyə çalışacaqlar. Həftə ərzində çalışdıq ki, hansı ki uzaqdan zərbələri var idi Kəpəz komandasının, fərdi olaraq keyfiyyətli futbolçular vardı onların qarşısına alıq, amma təəssüflər olsun, 2-1 hesabı ilə məğlub olduq. Kəpəz komandasını təbrik edirəm, gələcək oyunda onlara uğurlar arzulayıram. Sağ olun. Yaman, yekun nəticə bəlli edir, məlum olsun, təbii ki, qaynılmazsızdır. Nəticədən başqa sizin narazı sağlanması məqam oldu, komandanın sağlanması? Bu oyuna qədər demək olar komandanın oyundan razı idik, amma bu oyunda çox top itkiləri baş verdi. O da ki, komandada zədəli oyuncular var. Həm də ki, gəncdirlər, bir-birinə uyğunlaşana qədər bizə vaxt lazımdır. Amma xallar itirsək də bu reallıqdır. Şamaxı futbol klubu qurbanlar, cəlallar, fuadlar Azərbaycan futboluna bəxş edəcək. Yəni, mənim sualım məşhur ki, yəni dağılır. Yəni, Şamaxıya ilk növbədə ona görə alışır ki, gənc futbolcuların yetişməsi üçün onlara meydan verib, şans verib. Sadəcə, amma nəticə də önəmlidir. Sonunda bir komanda Premyer-Liqanı tərk etməlidir və bugün hazır ki, duruma görə çempionatın xalsız qələbəsi yeganə komandada Kəpəz idi. Bu da ilk qələbəsini Şamaxı üzərində qazandı. Yəni, bir növbədə yekun gəlibəsinin həyəcan siqnalı ola bilər ki, yəni, məsələn, biz media olaraq, hətta Azərkeşlər də istəyəməz ki, Şamaxı kimi komanda Premier Liqanı tərk edəcək, çünki orada futbolcuların o cür futbolcu etdirmək istəməz idi ilk üçün. Amma bugün Kəpəz oturmaq bir növ həyəcan siqnalı ola bilərmək üçün və yaxud qış tətilində, qış vasitəsində ola bilərim ki, heç olmasa heyətə bir neçə də yenə cəlb olsun ki, ən azı Premier Liqa yerini qorumaq üçün. Suala görə təşəkkür edirəm. Biz strategiya olaraq bunu seçmişdik ki, gənc futbolçuları götürək yerli uşaqlarla, amma ki birinci dövrə bitdikdən sonra hansı mövqeydə çatışmamazlıqlar varsa, o mövqeyi əcnəbi oyuncularla gücləndirək və Premyer Liqanı tərk eləməyək. Çünki biz də istəyirik, rəhbərlik bizim üçün belə bir şərait yaradı bu uşaqların inkişafı üçün. Belə klubun olması Premyer Liqada çox önəmlidir, çünki uşaqlar qıraqda qalır, futbolu tez atırlar. Ona görə gələcəkdə planları da var. Hansı qalbınız, hansı Planlarımız odur ki, indi bildiyiniz kimi bizim heyətdə də milli komandaların oyunçuları var. İndi onlar da milli komandanın düşərgəsinə gedəcəklər. Çalışırıq ki, o qısa vaxt olsa ona səmərəli istifadə edək. Bizim buraxdığımız qollar indiyə qədər bəzilərin çıxmaq şərtindən fərdi səhvdən. O da gənclər, həyəcan var. Yenə də baxırsan ki, futbolçular həyəcan olsa da, gənc olsa da baxımlı futbol oynayırlar. İndi bugün bəzi məqamları çıxsaq, yaxşı kollektiv yarada bilmişik də. Və gələcəkdə də bunu da daha da yaxşı inkişaf elətdirməkdən ötürü vaxt lazımdır. Yəni, bu vaxtı ikinci dövrə daha yaxşı səmərəli istifadə edib öhdəsinə gələcəkdir.